Ve bilmeyenler bilsinler. Ve genç nesil bunu bilsin. Kim bizi bu belaya soktu? Kim bu belanın sebepkarıdır? Kim 1 milyon insanın ağır vəziyyətə düşməsinin sebepkarıdır? O vaxt ki, Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti. Onlar əslində indi paralel aparsaq, onların obrazı elə bir kollektiv Paşinyandı onlar. Savadsız, biliksiz, iradəsiz, qorxaq, Ferrari, idarə etmədə heç bir təcrübəsi olmayan, xarici dairələrin təsiri altında olan, onların əli ilə idarə olunan və öz ölkəsini məhv edən. Bax, kollektiv Paşinyandı onlar. Onları tanımayanlar, əgər onlar haqqında hər hansı bir təsəvvür yaratmaq istəsələr, bax, Paşinyana baxsınlar. Onun addımlarına baxsınlar və o vaxt onun simasında, o vaxt Azərbaycan Xalq Cəbhəsinin və ölkə rəhbərliyinin simasını görəcəklər.